Naftalanda Naftalan sağlamlıq və turizmin sinerji mənbəyi. Beynəlxalq Turizm Mərkəzinin inkişaf strategiyası mövzusunda beynəlxalq elmi praktik konferans işinə başlayıb. İştirakçılar unikal Naftalan nefti, Qaşaltı Qaraqoyunlu kəndi ərazisində eneolit, tunç və orta əsrlər dövrünə aid çox təbəqəli yaşayış yerində aparılan arxeoloji qazıntı işləri ilə tanış olublar. Qonaqlar kənd ərazisindəki Narbağında da olub, onlara kəndin turizm potensialı haqqında ətraflı məlumat verilib. Müalicə turizm mərkəzi olan Naftalandayıq. Burada arxeoloji tapıntıların olduğu ərazidəyik. Bu onu göstərir ki, burada turizmin başqa sahələrini də inkişaf etdirmək olar. Naftalan neftinə baxış keçirərkən, müalicə mərkəzində Qazaxıstandan müalicə üçün gələn insanlar gördük. Naftalan bizim ölkədə xeyli məşhurdur. Mənim Naftalana ikinci səfərimdir. Burada sağlamlıq turizmi inkişaf edib. Mən Naftalanın çox yaxşı effekti olduğunu hesab edirəm. Naftalanı almanlar daha əvvəllər Sovet dövründən tanıyırlar. İndi də məqsədimiz əlaqələrimizi inkişaf etdirmək və gənc nəslə tanıtdırmaq, daha çox almanın gəlib burada yararlanmasına kömək etməkdir.